artıq deməli Ağdam şəhərinin, Füzuli şəhərinin, Şuşa şəhərinin baş planlarının təqdim olunması, təsdiq olunması prosesi həyata keçirilmişdir və bu istiqamətdə işlər də deməli dövlət başçısının tapşırığına uyğun olaraq əlaqələndirmə qərargahı çərçivəsində davam etdirilir. Eyni zamanda bu işlərin həyata keçirilməsi, baş planlar təsdiq olunduqdan sonra müvafiq icra işlərinin də həyata keçirilməsi bildiyiniz kimi birbaşa olaraq bina təmizləmə fəaliyyəti ilə əlaqədardır. Cənab Prezidentin Bəsizçay Dövlət Qoruğunun bərpa olunması ilə əlaqədar olaraq müvafiq sərəncamı olmuşdur. Bununla yanaşı qeyd etmək istərdim ki, 2022-2026-cı illəri əhatə edən işğaldan azad olunmuş ərazilərdə deməli meşə bərpa tədbirlərini nəzərdə tutan dövlət proqramı tədbirlər planı artıq təsdiq olunmuşdur və bu tədbirlər planına əsasən Qarabağ iqtisadi zonası və Şərqi Zəngəzur iqtisadi zonaları ərazisində 30 min hektara qədər deməli ərazinin, daha doğrusu meşələrin bərpa olunması deməli nəzərdə tutulur. Bütün bu deməli işçi qruplarla yanaşı ən vacib mən işçi qrupun rolunu yəni qeyd etməyə bilmərəm. Bu da bildiyiniz kimi yol infrastrukturu məsələləri ilə və deməli nəqliyyat məsələləri ilə məşğul olan bizim işçi qrupumuzdur və bu işçi qrup çərçivəsində də mühüm işlər həyata keçirilir. Dövlət başçısının qeyd etdiyim kimi tapşırığına uyğun olaraq sistemli şəkildə bu fəaliyyətlər davam etdirilir. Bildiyiniz kimi bugün işğaldan azad olunmuş ərazilərdə 15 yol infrastrukturu layihəsi 20 qiyaslı həyata keçirilməkdədir. Sürətlə həyata keçirilməkdədir. Artıq Zəfər yolu bildiyiniz kimi hazırdır. Yəni bugün istismardadır, fəaliyyət göstərir. Digər istiqamətlərdə də fəaliyyətlər davam edir. İstər dəmir yollarının çəkilməsi istiqamətində, deməli Şərqi Zəngəzur dəhlizinin yaradılması istiqamətində fəaliyyətlər həyata keçirilməkdədir. Havalimanlarının fəaliyyəti ilə əlaqədar işlər həyata keçirilməkdədir. Füzuli havalimanı artıq istismara verilmişdir. Eyni zamanda Zəngilan və Laçında havalimanlarının tikinti istiqamətində də işlər həyata keçirilir. Qısa olaraq bunları bildirmək istərdim. İdarələrarası mərkəz çərçivəsində digər işçi qruplar da var. Onlar tərəfindən də sistemli şəkildə əlaqələndirmə qərargahının rəhbərliyinin birbaşa nəzarəti altında bu işlər həyata keçirilir və qeyd etdiyim kimi əsas amal, əsas məqsəd dövlət başçısının verdiyi tapşırıqların vaxtı-vaxtında səmərəli və keyfiyyətli şəkildə yerinə yetirilməsini təmin etməkdir.